Əgər həyat yoldaşın sənə əziyyət verərsə, sənin orada olan həyat yoldaşın gələcək həyat yoldaşın buna bəddua edir. Allahu akbar. Yəni sən ixtlaslı olmaqla Allah höccə ilə sənə hurilər verəcəkdir. Hurilərlə evləndirəcəkdir. Çünki sən bu dünyada ixtlaslı olmusan, ona sadiq olmusan. Həmsinin qardaşlar, ixtlas qalbi təmizləyir. Əgər müsəlman ixtlaslı olarsa, qalbi təmiz olur. Qalbi təmiz olmaq qardaşlar, asan məsələ deyil. Məsələn bizdə də deyilir ki Qalbımız cəmaət belə ufan deyirlər ki, mənim qəlbim təmizdir. Mənim qəlbim təmiz deməkdir, yəni mən qonşunun toyuna daş atmamışam və yəni, iki məsələ söyüş söyməmişəm, kimsə vurmamışam. Yəni bunu nəzərdə tuturlar. Amma qəlbin təmiz olması şirkin böyüyündən kiçiyindən təmiz olmasıdır. Küfrün böyüyündən kiçiyindən təmiz olmasıdır. Bidətlərdən təmiz olmasıdır. Qalbin səlim olmasıdır. Qalbin munib olmasıdır, yəni günah edərkən Allaha üz tutan olmasıdır. Gəlbi təmiz buna deyirlər yəni İslamda. Allah azza vəcələ gəlbi təmizləyəndə, yəni insanın qəlbində olan nə qədər pis əməllər vardırsa, kindir, küdurətdir, həsəddir, vəsair-vəsairə xəyanlıqdır, nə vardırsa hamısından təmiz olmalısan. İbn Baz Rahmatullah Alayhi o qədə deyirdi: "Allahumma tahhir qalbi, Allahumma tahhir qalbi." Allahım qəlbimi təmiz et, qəlbimi təmiz et, qəlbi təmiz et. Hətta deyirlər ki, İbn Baz müəyyən həcətin yerinə yetərkən hamama gedərkən köynəyin ağzına qoyarmış ki, o sözü deməsin yəni hamamda. O qədər vərdiş edib, "Allahım, qəlbi mi təmiz et." Allahım, qəlbi mi təmiz et. Yəni şeyxin "Allahım, qəlbi mi təmiz etmək" sözü yəni deməkdən usanmayib, "Allahım, qəlbi mi təmiz et." Allahım, qəlbi mi təmiz et. Yəni müsəlmanın bəsirəti açıq olduqda, müsəlmanın qəlbi açıq olduqda, müsəlmandə yəqinlik olduqda anlayır ki, onun qəlbi təmiz olmalıdır. Üçüncü qəlib Allah höccəllərinə baxdığı yerdir. Allah höccəllərinə baxdığı yeri təmiz etməlisən. Qalbin təmiz olarsa imanın şirinliyini dadacaqsan. İbadətinin şirinliyini dadacaqsan. Namazın, orucun, zəkatın şirinliyini dadacaqsan. Və digər nə qədər salih həməllər vardır. Onlar üçün nə edəcəksən? Darxacaqsan onları yerinə yetirmək üçün. Və bəzi insanlar var ki, vallahi billahi sədaqə verməndə darxıllar. O ibadətin ləzzətini bilirlər. Allah müvəffəq eləyib onlar sədaqə verməyi müəyyən vaxt nəsə kasıblayanda vəsər problemləri olanda verə bilməyəndə darıxır. Çünki sədaqənin ləzzətini dadıb. Sədaqənin ləzzətini, yəni bir ayla, iki ayla dadmaq olmur. Bəlkə də illərdən sonra onun ləzzətini dadırsan. Sən anlıyırsan ki, Allahu Əkbər. Sənəqə verməklə Allahın əzəvəcələn qəzəbini söndürürsən. Çünki sədaqə Allahın qəzəbini söndürür. O qədər isyanların vardır ki,